verilişin sponsorları, Sosnay İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikası. Deməli, Fərhad Tufan başlayanda bizim, belə deyək, çox dəyərli Orxanımız, bizim pult rejissoru, Orxan titrləri yazarkən elə heç əbəs yerə yazmadı.
qardaşlar ansambl. Amma əslində məsələn triodur. Amma ansambl yazmaqda haqlısan. Niyə haqlısan? Çünki Fərhad Tufan elə 2 nəfərlə də, 3 nəfərlə də o bacara bilməyən ansambllar var ha, onlara dərs deyər. Odur ki, mən sizləri salamlayıram. Xoş gəlmisiniz. Səfa gətirmisiniz. Baxın 3 nəfərlə elə bil burada bir orkestr var idi. Maşallah. Və az sonra zaten o canlı ifaları dinləyəcəyik. Çünki bilirəm ki, digər belə deyək də qardaşlarım saatlıdan gəlirlər deyə gəliblər saatlıdan, amma paytaxtımızda tıxac o qədərdir ki, gəlib tıxacda qalıblar, amma çatırlar bir neçə dəqiqədən sonra gələcəklər. Dəyərli tamaşaçılar, sizləri salamlayıram mən bugün Fərhad Tufanla bərabər, qardaşlar ansamblı ilə bərabər və eyni zamanda onu da söyləmək istəyirəm ki, bugün çox maraqlı qonaqlarımız var, çox dəyərli xanəndəmiz var, eyni zamanda peşəkar xanəndəmiz var ki, həm pedaqoqdur, həm çox dəyərli xanəndədir. Eyni zamanda bizim bir nümayəndə var ki, mən onu o qədər çox istəyirəm. Çünki gələndən pozitiv enerji bəxş eləyir. Dəvət eləyəcəm və digər qonaqlarımız var ki, mən az sonra dəvət eləyəcəm. Fərhad, hər şey gözəldir, hər şey mikrofonum gözəldir. Var. Salamlayıram, şey dəyərli köynəyin də lap yaxşıdır ya. İnşallah birini sənə bunu payalacam. Olsun. Hədiyyə, belə deyək. Bəli. Salamlayıram dəyərli izləyicilərimizi. İnşallah bugün çox gözəl veriliş olacaq. Çünki dəyərli Mikayıl qardaşım, siz harada varsınızsa orada təntənə var. O bir məclisdən asılmış dedinizsə, bugün burada təntənə var. Bəli. Orada şuxluq var, şənlik var inşallah. Təşəkkür edirəm hər birinizə. İnşallah birazdan da yavaş olsun, harada deyir, bala-bala gələcək. Bəli, o buruğan gələcək. Əyləş, əyləş Fərhad. Digər qonaqlarımızı mən istəyirəm, dəvət eləyəm ki, çox dəyərli xanəndədir. Mən o titulları və harada çalışır, pedaqoq kimi, eyni zamanda tələbələrindən də söhbət açacaq bu günləri. Sevə-sevə dəvət etdim və ilk dəfədir ki, mənim verişimə dəvət alır. Xoş gəlib, səfa gətirib. Əhmədov da soyadınız, elədimi? Əhsən Əhmədov, xoş gəlib, səfa gətirib. Əhsən müəllim, xoş gəlmisiniz. Xoş gününüz olsun, xoş gününüzə gəlmişik. Çox sağ olun bizi bu gözəl verilişə dəvət etmişsiniz. Mən dəyərli tamaşaçılarımızı, izləyicilərimizi salamlayıram bu gözəl verilişdən. Hər zaman belə şux qamətli olasınız. Təşəkkürlər, var olasınız. Fəlsəfə doktorusunuz, elə mi? Eyni zamanda xoreografiya akademiyasında musiqi sənət kafedrasının müdürüyəm, dosentəm. Gənc alimim, xanəndəyəm, 2005 muğam müsabiqəsinin iştirakçısı olmuşam. 2005-ci ildə? Bəli, bəli, ilk müsabiqə olanda bəli, ilk iştirakçısı olmuşam. Mən biraz elmə üstünlük vermişəm, ona görə efirlərdən biraz qasaq olmuşam, amma az-az da olsa efirlərə çox sağ olun ki, dəvət eləyiblər, eləmişsiniz. Yavaş-yavaş çıxırıq. Var olasınız və bizim telekanalın baş prodüseri, çox dəyəri Roza xanım, Roza Zərgərli mənə arayış verdi ki, dedi, siz həm də bir universitetdə bir təhsil almışsınız. Roza xanımla iş yoldaşıyıq. İş yoldaşı. Bizim xoreografiya akademiyasında Roza xanım müəllim işləyir. Çox sağ olsun. Elə hər dəfə məni görəndə dəvət edir, gəl bizim verilişə, gəl bizim verilişə. İndi özünüz bilirsiniz, indi elə aydır ki, tədbirlər. Eyni zamanda imtihanlar da var da, bəli, tələbələr də hazırlaşır imtihana. Bəli, imtihanlar bir aydan sonradır, kollekumlar var. Ona görə çoxdur iş. Yəni baş qarışıqdır. Tək ki xeyirə baş qarışsın. Sağ olun, çox. Bəli, o gələcək, o pozitiv xanım gələcək ki, o elə gün bəxş eləyir. Elə adı da Güneldir. Hansı ki, bugün belə deyək də olmasın dərd azar, kimisə yolu xəstəxanalardan keçməsin. Amma bir kifayət qədər tanınmış Türkiyədə MSEI hospitalı var ki, MSEI hospitalının Azərbaycandakı nümayəndəliyinin rəhbəridir və xoş gəlib bu günləri səfa gətirib Günel Heydarova. Gəl Günel, gəl. Xoş gəlmişsən, səfa gətirmişsən. Əslində Günel xanımla bizim tanışdığımız Rəvan Qarayev vasitəsilə olmuşdu.
ki bir hospital var idi. Orada məndən ricə elədilər ki, bəs gələ bilərsəm o reklama çəkilməyə. Dedim baş üstə. Necə ki mən də bu günləri dəvət eləmişəm. Və Günel də dedi ki, baş üstə, xoş gəlmisən, səfa gətirmisən. Xoş gördük, hər kəsi salamlayıram, bizə baxan efir qarşısında olan tamaşaçıları və həqiqətən də Mikail bəy, biz sizi çox sevirik və sizi yaxından tanıyandan sonra daha da sevdim insanlığınızı, səmimliyinizi və sizin dəvətinizi də sevə-sevə qəbul edib bugün verilişinizə qonaq gəldim. Xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Əlbəttə, irəliyən dəqiqələrdə MSI Hospital haqqında geniş məlumat əldə edəcəyik və bir həkim də var ki, sabah gələcək o həkim haqqında da. Peşəsi haqqında da və telefon nömrələrində az sonra görəcək ki, Günel xanımdan əlaqə saxlamaq istəyənlər telefon nömrələrini görəcəklər. Bəli, o gələndə aləm dəyir bir-birinə. Mən onu izləyirəm, maşallah olsun. O adam varı bəhanə eləyir. Deyir ki, dünən toydaydım, bugün günorta, səsim işləmir. Axşam da səs işləyir, səhər də səs işləyir, günorta da səs işləyir, axşam çağı da səs işləyir, gün çıxanda da səs işləyir, gün batanda da səs işləyir, gün batsa da onun səsi batmaz. Çünki o həmşəki kimi sevginin nişangahına gəlir, nişanə gəlir, xoş gəlib, səfa gətirir. Nişanə Baxışova, Nişanə, xoş gəlmişsən. Hay can, hər vaxtınız xeyirli olsun, günümüz uğurlu olsun, var olasan dəvətin üçün. Nə xoş mənə bu gözəl qonaqlarla mənə də dəvət etmişsən. Mən düşünürdüm ki, gecikmişəm, amma şükürlər olsun, çatdım. Yox, zamanında gəldim. Hə, çox şükür, var olasan. Sənin verilişində biz necə olmalıyıq? Əla, əla, super. Bax, bu belə də olacaq və təbii ki, bir daha vurğulayıram 012-562-21-23 nömrəsi ilə zəng edib əlaqə saxlaya bilərsiniz və təbii ki, 050-291-42-42 nömrəsi də SMS-lər üçündür ki, yenə yazacaqsınız, biz də SMS-ləri oxuyacaq. Fərad, dünənləri sənin elindən obandan, mən ad yadımdan çıxdı, yəqin ki, bizə tamaşa eləyir, var olsun, o qədər böyük sevgi ilə zəng elədi, özürək sözlərini söylədi və onu da deməliyəm ki, sənin də adını çəkdi, adını hallandırdı. Səni saatlı, sənin öz elobandı saatlı. Saatlı da səni sevir. Eyni zamanda biz efirdə bir görünəndən sonra mən bunu Tovuzda da, Gəncədə də, Lənkəranda da, Qubada da, hər tərəfdə bunu, bu sevgini, sənə qarşı olan sevgini gördüm. Onu da dedim ki, Fərhad Həsənovdur, Mikail Həsənov olduğu kimi. Amma Fərhad Tufan mən yadındadır da. Dedim ki, dedim, yoxa, sən bu cür ifa ilə ləqəbsiz qala bilmərsən, ona görə də sənin ləqəbin oldu Tufan. İnanırsınız, həqiqətən də, valla üzünə belə yanımdadır deyə demirəm. Biz çox məclislərdə olurduq, maşallah, maşallah. Bir-iki ansambul var ki, bunlar toyda olanda biz bilsinəcə, bax, belə səsimiz işləməsə belə, deyirik ki, füso. Və yaxud arxada qoşun gəlir. Bəli, maşallah. Biri-birindən, yəni, dəyərli musiqiçilər də həqiqətən də, həm də hörmətim sonsuzdur. Musiqiçi olmaq çoxdur musiqiçi, amma insan olmaq biraz çətindir. Amma bu bir-iki ansambul ki, var ki, bunlar həmi sənətləri öz yerində, həmi insan atılar, onu da bilir, yəni, mənim dəyərli qardaşım. Əlbəttə ki. Və Batliyev, çox ilişkiləndək. Bəli, vaxtımız nə qədə qalır? Aha, heybət, bibi heybətdə qalmışdın, evi yox, gələrsiniz və qısa reklam fasiləmiz var, reklamlardan, SMS-lər də var, deyirəm ki, reklamlardan dərhal sonra nişanənin ifası ilə qayıdış edək, reklamlar.
çeşdi daşdan gəl gəl ayaman yaşmağı uçdu başdan gəl gəl ayaman məhəbbət yoxmuş səndən gəl gəl ayaman gözüm qurudu yaşdan gəl gəl ayaman atəşim var gülüm yox qurqur oldum gülüm yox atəşim var gülüm yox qurqur oldum gülüm yox mən bu eşqə düşəli ağlamaqdan gülüm yox mən bu eşqə düşəli ağlamaqdan gülüm yox Təşəkkürlər, Həsən müəllim, var olasınız. Çox sağ olun, var olun. Əyləşin və artıq SMS-lər var və mən SMS-lərə bizim prodüserə bir nömrə göndərməliyəm ki, nömrələri, yəni şəxsən Günel xanımın nömrəsini qeyd etsinlər və ondan sonra SMS-lərə keçid alacaq. Bəli, yazırlar, salam Mikail müəllim, Azərbaycandan yazıram sizdən. Xahiş edirəm, bugün qızım Əsmanın ad günüdür. Onu təbrik edəsiz. Bəli, təbrik edirik Əsmanı. Var olasınız sizdəki SMS-lərinizi əsirgəmirsiniz. Biz də bacardığımız qədər oxuyuruq. Sponsorlardan danışaq. Daha sonra Günel xanımı eşidəcəyik ki, MSI Hospital haqqında geniş məlumat verəcək. Verilişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm toptan, həm də pərakəndə satış edir. Keyfiyyətə də söz ola bilməz. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir, əlaqə saxlayın. Digər sponsorumuz Digital Home-dur ki, Digital Home-un öncə Ağdaşda, daha sonra Şəkidə, sonra isə Ucarda mağazalarının açılışı oldu və yaxın günlərdə bizi Şirvanda da, Səbirabadda da, digər bölgələrdə də, Zaqatalada da gözləyin. Eləcə də Azərbaycan hüdudlarından kənarda da inşallah ki, həmvətənlərimizlə görüşəcək Digital Home və Digital Home açılış münasibəti ilə ayın sonuna dək məişət texnikası, televizor və mebelləri 24 aylı faizsiz, komissiyasız və ilkin ödənişsiz təklif edir. Digər bir sponsorumuz da var, Yovşan Klinikasıdır ki, canımızın tam mərkəzində yerləşir. Bilə Sıva Şəhəri, Heydər Əli Prospekti 333 ünvanında yerləşən Yovşan Klinikasında müasir tibb avadanlıqlar var. Ən əsasında həmin tibb avadanlıqlardan, müasir tibb avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlər var ki, başda tanınmış terapevt Xoşbəxt xanım Ağayev olmaq şərti ilə personalı, həkim personalını hər birini salamlayıram, o peşəkar personalı və mən Mikailin adına Yovşan Klinikasında yaxınlaşanlara xüsusi endirim olacaq. 055-558-0809 nömrəsi aktivdir, əlaqə saxlayın. Digər bir təşəkkürlərimiz Butasova Divan Kresto fabrikidir ki, hər növ Divan Kresto satışı da var, sifariş də edə bilərsiniz. 077, eləcə də 070-dən 717-1119 nömrəsi aktivdir və təbii ki, heybət, heybət, bilirsən də mənim saç düzümüm də sulduzdandır. Aha. Cüb-cüb belə görək orada heybət. Nəsə görə onu? Solduz haqqında danışacaq az sonra. Bir görür mü səsi gəlsin də? Yox, yox, haqqına girmirsən. Sənin elindir, yerindir. Heç nə olmaz. Bir də elə görürüm. Əla, əla, hər şey qaydasındır.
Əzmir pisi, onu da hələ, bundan qutardı. Onu da, aha. Hər şey yaxşıdır və Günel Eydərovanı eşidəcəyik. Mən çayları gətirim. Fərhad da qəhvə istəmişdi, ha. Amma siz deyəsən çay istəmişdiniz. Yox. Siz mənim qonağımsınız. Mən də... Aha. Ağlın ora getməsin, ha. Ya, Günel xanım, biz sizi eşidək. Mən də yavaş-yavaş çayları gətirim. Və MC Hospitalı haqqında bizim tamaşaçılar məlumat əldə etsinlər. Bəli. Buyurun. Bildiyiniz kimi, biz artıq 7 ildir fəaliyyət göstəririk Azərbaycanda. Rəsmi nümayəndəliyimiz var. Bakı şəhərində Ziya Bünyadov prospekti 7A-da ofisimiz fəaliyyət göstərir. Türkiyədə yerləşən MC Hospital A-klas xəstəxanalardan biridir. Belə deyək, Türkiyədə olan ilk beşlikdə olan professorlar, uzmanlar məhz MC Hospitalda fəaliyyət göstərir. Biz 7 ildir çox böyük işlər görmüşük. Düzdür, Azərbaycan səhiyyəmiz də yüksək dərəcədə inkişaf edibdir. Amma bəzi məqamlarda Türkiyədən belə deyək, kömək istəyirik və onlar da sağ olsunlar, qardaş dəstəyini bizdən əsirgəmirlər. Və klinikamız haqqında görüntüləri də sizə təqdim eləmişəm. Bəli, görəcəklər bizim tamaşaçılarımız az sonra. Buyurun. Bundan başqa biz deməli 7 ildə bacardığımız qədər həkimləri, hansı ki Türkiyəyə üz tuta bilməyən pasientlərimiz üçün həkimlərimizi Azərbaycana dəvət edirik və sabah, yəni mayın 3-də və 4-də 2 gün MC Hospitaldan dəvət olunmuş dünya şöhrətli bir həkimimiz, nevroloq, Parkinson üzrə, yəni hərəkət pozğunluğu üzrə mütəxəssis Murad Gültəkin İstanbul NS klinikasında pasientləri qəbul edəcəkdir. Və Murad doktorun da deməli pasientlərindən görüntülər təqdim eləmişəm, yəqin ki, gedəcək efirdə. Və doktorumuz beynəlxalq Parkinson hərəkət pozğunluğu üzrə cəmiyyətin idarə heyətinin 11 üzvündən biridir və bu çox böyük bir uğurdur ki, 11 üzvündən biri olan Murad Gültəkin məhz MC Hospitalda fəaliyyət göstərir və qəbula öncədən yazılmaq lazımdır. Dediyim kimi 3-4 may tarixlərində Bakıda olacaqdır. Bundan əlavə bizim MC klinikamızda böyük travmatoloji ortopedi mərkəzimiz yerləşir. Başında isə professorumuz Mehmet Aydoğan durur. Çox geniş məlumat vermək istəyərəm, amma istəyirəm birazdan daha geniş görüntülərlə davam edək. Məlumat verəcəksiniz. Bəli, az sonra dostlar xahiş edirəm görüntüləri tam hazır eləyək. Çünki dünənləri mən Elvin Kərimova təqdim eləmişəm o görüntüləri. Elvin də yəqin ki, təqdim eləyib sizlərə. Bəli, az sonra daha geniş məlumat alacaq. Amma vaxtımız var, zaman var. Odur ki, bu zamandan istifadə edib Nişanəni dinləyəcək canlı ifasını. Nişanə, buyur, Fərhad. Təş buraxma meydanı. Aşkım kime yalvarım, mən neyim yara yalvarım. Aşkım kime yalvarım, mən neyim yara yalvarım. Şey.
Qayıdıb yanına gəlmişəm yenə. Nə olar? Nə olar bu dəfə xətrimə dəymə? Deyəsən, gülürsən acizliyimə, neyniyim? Küsülü qala bilmirəm. Sevənlər həmişə yesir düşübdü. Axı aramıza nəsir düşübdü. İradəm sevgimə əsir düşübdü, neyniyim, küsülü qala bilmirəm. Uçub buludlara qona bilərəm, bu dərdin əlindən sola bilərəm. Ömürlük aç susuz qala bilərəm, neyniyim, küsülü qala bilmirəm, neyniyim, küsülü qala bilmirəm. Yeah.
Oh,
Təşəkkürlər və Fərhad, sən elə belə deyə divanda əyləş, Pünhan da maşallah olsun. Burada bir arzu tutacaq inşallah. Arzu tut. Yox, iki ad eyni deyil axı. İki ad eyni olanda ürəyimdə eyni tutmuşam. Ürəyində eyni tutmuşansa Allah ürəyə görə versin söyləyirik və Pünhan xoş gəlmisən. Çox sağ ol, var ol. Allah səni var eləsin. Yenə də olduğu kimi də gecikdiyi fərq. Yenə gecikmisən. Yenə gecikmisən, amma... Üzürlü sayında biraz yorğunçılıq olur. Biraz da sizə sağlıq, nə xoşlamışam. Hə, mən dünən axşam səninlə danışanda dedin, halım özümdə deyil. Halım özümdə deyil, nəsə... Baxaq görə qızdırma yoxdur. Olsa da olar, olmasa da olar, bilmirəm, amma o biləm ki... Adam biraz xəstələnəndə, naxoşlayanda, yəni halı olmur da. Amma mən əminəm ki, sənin halın var ki, canını oxumağa, həmişə olduğu kimi. Mən buradan Sulduz imanını salamlayıram. Sulduz azıda bizə tamaşa edir. Gələcəm ya yanıma. Bəli, gələcək yenə yanıma. Sulduz imanlıya dərin təşəkkürlərimi bildirirəm. Sas düzümünə görə hər səhər tezlərindən yuxudan oyadıram onu. İlk olaraq mənimlə başlayır. 055-213-9-15 nömrəsi aktivdir. Buradan saatlımıza da salamlar olsun söyləyirik və istəyirəm elə canlı ifa ilə mən davam edək. Mən gözüm üstə. Bir canlı ifa. Fərhad, dur, dur. Sən bugün əyləşmə, dur. Gəlin dur. Mən. Aha, buyuraq. Mikrofonu. Pünhan ola canlı ifa olmuyor. Yox, mütləq şəkildə. Nişanə, Pünhan. Dostlar, buyuraq, maşallah. Buyuraq, maşallah olsun. Məşqsiz falansız elə bil ki, elə tam hazırsız. Qardaşlar belə olmalıdır da.
yazmam birinci yanış, sen benim düşman son zıgar. Sen benim yazma birinci yanış, sen benim düşman son zıgar. O benim kalbimde yılan saklayın, perişan bir eşki tarafa. Gittin tebiyat bir ses itirdin, bir sevgi dastanın kaldı yalnız. Bir umduz ebedi buluta girdi, bir çiçek beğerip sardı yalnız. Canlı canlı ifa, Fərhad Tufan və qardaşlar ansamblı. Alo söyləyirik, telefon xəttində tamaşaçımız var. Alo. Salam Mikayıl müəllim. Salam, mələyküm, hər vaxtınız xeyir olsun. Necəsiz, kimlə danışırıq, hardan zəng etmişsiniz? Rəxsəndə ana. Necə? Göyçaydan Rəxsəndə ana, 54 yaşlı ana, 34 Allah sizləri var eləsin. Göyçaya da buradan qucaq dolusu salamlar, buyurun. Mən sizin qonaqlarınızı salamlayıram. Var olun. Pünhan da nişanıdır, Göyçayın sevimli müğənnisidir. Onları mən həyatda yaxşı tanıyıram, yaxından da görmüşəm, şəkillərimiz var. Pünhanı da öpürəm, bağrıma basıram, Allah ona can sağlığı versin, o gözəl atasına rəhmət eləsin. Ələllər, sağlar. Nişanə qızıma da çoxlu salam deyirəm, Göyçaydan rəxsəndə anam. Əllərinizdən öpürəm, anam. Bir də mənim qızımın sabah ad günüdür Aysənin, 24 yaşdan başıda olur ailə qurub. Onu xahiş eləyirəm, təbrik eləyəsiniz. Pünhanla bir gözəl mahnı istəyirəm. Baş da, irəliyən dəqiqələrdə yenə hər Pünhanla bir ifa səslənəcək. Öpürəm Pünhan balamı da, Nişanə balamı da. Allah onları qorusun. Mən də sizin əllərinizdən öpürəm. Bizə dəyər verdiyinizə görə, bizi sevdiyinizə görə, bizlər də sizi öpürük, bağrımıza basırıq. Siz nə qədər bizi istəsəz, siz nə qədər bizi alqışlasaz, biz, bir o qədər biz ürəklə, sevə-sevə nəğmələrimizi inşallah sizlər üçün səsləndirərik. Rəşəndə xanım, təşəkkürlər. Göyçayı buradan salamlar və biz də öz adımızdan təbrik edirik. Və bugün təbriklər var ki, bizim heybətin babası Bala qardaş, bəli, Bala qardaş kişinin doğum günüdür. Mən təbrik edirəm öz adımdan, nəvəsi heybətin adından, kollektivimizin adından. Eyni zamanda da bizim Günel Heydərovanın atasının may ayının 10-u doğum günüdür. Təbrik edirik. Təşəkkür edirəm, çox sağ olun. Buradan atamı salamlayıram və onu təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. Biz də öz adımızdan bir daha təbrik edirik və Elşən Əzim, qəhvədən bir də Pünhan söyləyir ki, deyir sizin qəhvədən yoxdur həqiqətən. Kefin yox idi, amma düzəltdi. Üzr istəyirəm, təşəkkür edirəm Rəxsəndə anaya, əllərindən öpürük.
bizdən də Göyçəyə bütün salamlar göndərir. Həqiqətən də doğmadılar, əzizlər və bizi Ağcabədinin Afşar kəndindən izləyirlər. Afşar, mənim əzizlərim. Afşarda mənim dəyərli qardaşım Rəşad var, hamı tanıyır. Tanıyıram. Və buradan da Mikaili dedi salamla və mənim dedi bir təbrikim var. Buyur. Bu günləri Vasif bəyin doğum günüdür. Onu Mikail müəllim təbrik eləsin. Biz də təbrik eləyirik. Allah uzun ömür, can sağlığı, o gözəl peşəsində uğurlar arzu edirik. Bəli, mən də öz adımdan təbrik edirəm Vasifi. Rəşadı buradan öpürəm, bağrıma basıram. Afşarlar mənim əzizlərimdir. Bax, ürəyimdir. Çünki Allah rəhmət eləsin Nofər Süleymanova, Nofər qardaşım, Nofərin sayəsində mən Afşarları daha da yaxından tanımışam, çox da sevmişəm. Fürsətdən istifadə edeyim mən də. Bizim gözəl ustadımız, mənim gözəl ustadım, Respublikanın xalq artisti Zabit müəllimin, Zabit Nəbizadənin. Zabit Nəbizadə, Respublikanın xalq artisti. Ürəkdən təbrik edirəm, can sağlığı arz edirəm. Müəllim, valla xəstələnmişdim, ona görə mən sizin şəkilinizi paylaşa bilmədim. Nəsə telefonu attım qırağa ki. Hə, biraz, biraz nasaz olanda adam bəli, hər şey yapmıyor. Həvəs olmur da bildiyin. Mən üzücü sayısın mənim əllimim. Mən efir vasitəsilə təbrik edirəm. Can sağlığı, uzun ömür. Hər zaman gözəl nəğmələriniz, gözəl avazınız gəlsin inşallah. Amin. Və Günel xanım MC Hospitalı haqqında biraz bundan öncə məlumat verdiniz. Hazırda görüntüləri də izləyəcəyik və bir daha məlumat almaq istəyirlər bizim tamaşaçılar. Deməli, bizim klinikamız Türkiyədə yerləşir və yerləşmə strateji cəhətdən çox havalimanına yaxındır. Sabiha Gökçen havalimanı ilə klinikamız arasında 5 dəqiqəlik məsafə var. Yəni xəstələrimiz rahat şəkildə təyyarədən indikdən sonra 5 dəqiqə içində klinikamızda müalicələrinə, müayinələrinə başlaya bilərlər. Gördüyünüz kimi xəstəxanamızın görüntüləridir və Bəli. Türkiyədə olan ilk 5-likdə olan professorlar, uzmanlar məhz bizim klinikada fəaliyyət göstərir. Əsas məqamı qeyd etmək istəyirəm ki, leykozdan və talasimiyadan əziyyət çəkən pasientlərimiz, əgər ailənizdə donor yoxdursa, uyğun donor yoxdursa, biz sizə Türkiyədə Türk Kök İlik Bankasında balalarınıza ilik axtarışında yaxından köməklik göstərəcəyik və onların əməliyyatını ən qısa zamanda icra edəcəyik. Və ən böyük ilik köçürmə mərkəzi 40 çarpaydan ibarət məhz Türkiyədə yerləşən MC Hospitaldadır. Bütün növ xəstəliklər, ən ağır xəstəliklər, çarəsi tapılmayan, illərdir müalicə alan, ancaq bir nəticəsi olmayan bütün pasientlər bizə müraciət edə bilərlər. Sənədlərinizi bizə WhatsApp vasitəsilə də göndərə bilərsiniz, ofisimizə yaxınlaşa bilərsiniz. Telefonlarımız 7-24 fəaliyyətdədir və demək istəyirəm ki, başqa ölkələrdən də yaza bilərsiniz, əgər Azərbaycanda deyilsinizsə. Biz sizə ən qısa zamanda geri dönüş edəcəyik. Və eyni zamanda onu vurgulayım ki, tanınmışlar da, bax, mənim özüm də sizə müraciət etmişəm. Eləcə də, bax, Rəvan Qarayevdə, eləcə də, bax, Rəvan Qarayevin görüntüləri var, qəbul etmişsiniz. Eləcə də digər, belə deyək də, parlaq ulduzlar da müraciət ediblər, çox da razı qalıblar. Və əlbəttə ki, işlərindən dolayı Türkiyə üz tuta bilməyən iş adamları və yaxud da tanınmış şəxslər vaxtları qısa olduğuna görə biz onlara belə bir yardım edirik ki, onların şikayətlərini professorlarımıza təqdim edirik və Türkiyədən nələr olunmalıdır, hansı müayinələrdən, hansı qan təhlillərindən keçmək lazımdırsa bizə bildirirlər və biz Azərbaycanda onu müayinələrdən keçirdik, professorlarımıza təqdim edirik. Gördüyünüz kimi Zülfiyyə xanım da bu yaxında bizim klinikamızda belə deyək, kiçik bir əməliyyat oldu, razı getdi, ona da buradan can sağlığı arzu edirik. Bu yaxın günlərdə də onun, belə deyək də, ondan götürülmüş törəmənin, polipin cavabı çıxacaq. İnşallah ki, yaxşı cavab olmasını arzulayırıq. Ona da şəfa diləyirik və Pünhan bəylə reklam arasında söhbət elədik. Onun da deməli bəzi sıxıntıları var və bu arada sabah Azərbaycanda olacaq dünya şöhrətli nevroloq professor Murad Gültəkin. Onun qəbuluna da Pünhan bəyi yazacağım, görüşdürəcəm. Çünki mənə elə gəlir ki, professorumuzun müalicəsinə, müayinəsinə Pünhan bəyin biraz ehtiyacı var. İnşallah ki, əlaqə də saxlayacaqlar Günel Heydarova ilə 055-544-2599 nömrəsi ilə. Eyni zamanda WhatsApp vasitəsilə də yaza bilərlər. Murad Gültəkinin görüntüləri vardır.
İndi birazdan onları da inşallah efirə verdikcə mən danışacağam. Parkinson və hərəkət pozğunluğu üzrə. Əgər əlləriniz əsirsə, ayaqlarınızda yeriməklə bağlı problem varsa və ya boynunuz bir tərəfə gərilirsə, bütün nevroloji hallarda bizim doktorumuz müalicə, botoks və əməliyyat vasitəsilə pasientləri sağlamlığına qovuşdurur. O görüntüdür mü? Xeyr, o görüntü deyil. O xəstələrimiz əməliyyat olunan, müalicə alan xəstələrin görüntüsüdür. Yəqin birazdan efirə gedər, yenə qısa olaraq məlumat verərəm pasientlərimizə. Həmin həkim haqqında, bəli, hansı ki sabahları gəlir, odur ki bizim prodüser professorumuz dünya şöhrətlidir və beynəlxalq Parkinson hərəkət pozğunluğu üzrə cəmiyyətin idarə heyətinin 11 üzvündən biridir Murad Gültəkin. İndi onun görüntülərini, həkimin görüntüləri var klinikada pasientimizi müayinə edərkən və bir də pasientlərin görüntüləri var. Birazdan yəqin onu da siz yollamışdınız da, bəli, mən də yollamışam. Odur ki, inşallah onu da göstərəcəyik. İnşallah ki, Allahın köməkliyi ilə inşallah, inşallah. Təşəkkür edirəm sizə, minnətdaram. Təşəkkürlər, çox sağ olun və vaxtımız nə qədər qaldı dostlar? İstəyirəm ki, bu vaxtdan istifadə edək. Var, vaxtımız varsa, odur ki, Fərhad bayaqdan ifa eləyir, amma bir solo ifa da səndən eşidədir. Sənin bir papurin var, papurini dinləyək, olar mı? Elə baxırsan ki, üzümə. Mən canlı ifa eləyəcəm. Canlı ifa eləyirsən. Əlbəttə ki, niyə yox? Buyur, canlı ifa elə, amma dinamik, dinamik, dinamik. Bəli, bəli, mən elə bildim o hazırladığını ifa eləmək istəyirsən. Aha, Fərhad Tufan hazırlaşana qədər, hazırsan artıq, elədir mi? SMS-lərdən oxuyum mən. Yazırlar ki, salam Mikail müəllim, mən qardaşlar ansamının fanatıyam. Fərhad Tufandan həyatımın nəfəsi mahnısını eşitmək istərdik. Daimi tamaşaçımız Abbasov Füzulidir yazan. Mikail qardaşım, bugün mənim bərbərlik sənətinin sirlərini öyrədən dəyərli usta Mayısın doğum günüdür. Sizin verilişiniz vasitəsilə təbrik edirəm. Allah sənə can sağlığı versin. Hörmətlə Cəmil Lənkərandan yazıb. Salam, qardaşlar Yaşar Xəyyam, Fərhad Saatlı rayonu Seyidlər kəndindən Tahir əmi salamlayır. Mənim pis günümdə yanımızda olublar, Allah sizi qorusun. Salam, Mikail müəllim, oğlum Səboyun ad günüdür, münasibəti də təbrik edin. Azərbaycandan narahat edirik yazıblar, qəti narahat etmirsiniz. Fərhad buyursun, qardaşlar ansamblı.
qardaşlar ansamblı Fərhad Tufan əla, əla idi. Və təbii ki, vaxtımızı söyləyəcək, siz növbəti bir ifaya keçid almaq istəyirik. Çünki Əhsən müəllimdən, Əhsən müəllimin növbəti bir mahnısını eşidəcəyik. Daha sonra yenə davam edəcəyik. Mən rica edirəm, Əhsən Əhmədov buyursun, dəyərli, gözəl o mahnılar ki var, o mahnılardan birini də sizin avazınızla eşidəcəyik. Buyurun. Allah razı olsun. Sağ ol. Hər şey bugün yaxşı olacaq, hə? Həqiqətən o sarı simət oxundu da elə bir həqiqətən məndən asılı oldu. Hər şey gözəldir. Və duyğulanmaq da gözəldir, sevinmək də gözəldir. Sizi dinləmək daha gözəldir. Buyurun Əhsən müəllim.
Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Və əyləşin, əyləşin. Çox gözəl bir qulaq yaddaşımızda olan gözəl mahnılardan biri də səsləndi. Samavarın xəkəsi bu tarixi daha qədimlərə gedib çıxır və bu mahnıları da ifa eləmək peşəkarlıq tələb eləyir. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Və mane olmuram. Yaman dedi. Mane olmuram ki sizə. Yox, aha. Deməli, neçə dəqiqəmiz var? Aha, odur ki, indi yenə qısa reklam fasiləmiz olacaq. Reklamlarda mən rica eləyəcəm ki, çayları yenə təzələsinlər. Çünki, belə deyək də, çay içib, yaxşı bir çay içib, daha sonra reklamlardan dərhal sonra nişanənin növbəti bir ifasını dinləyəcəyik. Canlı ifası da, bəli, bəli. Təbii ki, yenə də Fünhanı da dinləyəcəyik, hələ buradayıq və MSI hospitalı haqqında da Günel xanımla məlumat öyrənəcəyik, hansı ki elə bu dəqiqədə xoş bir avazı Əhsən müəllimdən eşitdik. Reklamlara baxmağa dəyər. Reklamlar.
sevginin en acını bilmeyen ne var? Hayal Bey Hasan işte. Sen içtin ay Mikail, ölmeyen ne var? Sevdiğim sen bana, sen bana öğrettin. Nişane ben sana sevmeyi öğrettimse sen de bana unutmayı öğret. Kömey ile bana, kömey ile bana unudum seni. Ben de rahatlaşım, sen de rahat. Bu zulmün elinden ölüm mən gərək. Dayansın, qəfildən vurmasın ürək. Kaş gəlib qəbrimə əlində çiçək deyəsən bu sözü məzarımda kaş. Mən artıq rahatam, sən də rahatlaş. Kömək elə mənə, kömək elə mənə, unudum səni. Bizi bağlayan ip incədən incə. Qırılsa düşəcək hərə bir küncə. Bu eşqin çarəsi tək budur məncə. Mən ölüm, sən yaşa gözlərində yaş. Haydi. Mən də rahatlaşım, sən də rahatlaş. Ay gecələr ulduzlar yandı yahımda. Tək səni dinədim tək Allahımla. Nə olar rəhm eylə keç günahımla. Düşüm yalvarım mı dizindən səni. Belə mi düşmüşəm gözündən səni. Gözündən sənin belə mi düşmüşəm gözündən sənin aman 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 yar aman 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 ay canım kimlərə qaldı dünya dolub boşaldı dünya. Boşaldı dünya, olmadı sırrın açan, olmadı sırrın açan, zehri kaldı dünya. Olmadı sırrın açan, olmadı sırrın açan, zehri kaldı dünya. Dünya, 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 kimlere kaldı dünya? Yeah.
Baxışova, qardaşlar instrumental ansamblı və onu da söyləyim ki, dostlar, eşidək və sizin haqqınızda söyləyirəm ki, baxın, Nişanə bütün günü bu ansamblın yanında deyil, ansambl da Nişanənin yanında deyil və həqiqətən də uşaqlar birbaşa başlayırlar ifa eləməyə. Bax, budur, adamın ürəyindən tikan çıxartmaq budur, peşəkarlıq budur, hazır olmaq budur. Baxın, belə deyək də, istənilən bir mahnıya keçid alırlar. İstənilən bir mahnıya və qardaşlar ansamblı istənilən mahnını elə bir 100 ildir məşq ediblər. Valla, maşallah, başda Fərhad Tufan olmaq şərti ilə var olasınız. Görünən dağa nə bələdçi. Maşallah bu qardaşlar hamısı biri-birindən, həm iyi qardaş kimi qardaş da, həm də gözəl musiqicilər həqiqətən də. Dost kimi də dostdular. Fərhad başda olmaqla hər birinə təşəkkür edir. Təşəkkürlər və mən istəyirəm, vaxtımız var, görüntüləri izləyəcək, hansı ki, sabah həkimimiz gəlir Günel xanımdan. Mən rica edirəm, Günel xanım məlumat versin bir daha, hansı ki, o həkim kimdir və sabah gəlir, pasiyentlər müraciət edə bilər. Buyurun. Bəli, dünya şöhrətli doktorumuz, nevroloq ekranlarda görürsünüz, Murad Gültəkin professordur. Deməli, professorumuz 3-4 may 2 gün Azərbaycanda olacaq, pasientləri qəbul edəcəkdir. Qəbulu öncədən yazılmaq lazımdır, yəqin ki, ekranda bizim telefon nömrələrimiz də gedəcək və doktorumuzun pasientlərin görüntülərini istərdim görsətsinlər. Bəli, əvvəl və sonra. Əvvəl və sonra. Yəni, indi mən yollamışdım. Deməli, doktorumuz beynəlxalq. Xalq hərəkət pozğunluğu Parkinson üzrə cəmiyyətin idarə heyətinin 11 üzvündən biridir. Bax, o da gördüyünüz pasientlərdir. Əməliyyat etdiyi pasientlər var, müalicə etdiyi pasientlər var və ya botoks vasitəsi ilə sağlamlığına qovuşduran pasientlərimiz çoxdur. İnşallah Pünhan bəy də müalicə və müayinəsini MC klinikası olaraq öz öhdəmizə götürəcək. Təşəkkürlər, çox sağ olun, telefon nömrələrini görürsünüz və mən təklif edirəm ki, reklamlara ayrılacaq, amma reklamlardan sonra mən istəyirəm sponsorlarımız haqqında məlumat verəm. Ervin, sayəndə sağ ol, var ol və tutmuşam əlimdə və sənin sayəndə bugün şeirlərin hamısını qarma-qarışıq saldım. Yəni, bilirsən ki, mən əsəbləşdim, özümə çətin gəlirəm. Verişimizin sponsoru, xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, faneyra, pol tahtası istehsalı ilə məşğuldur. 055-244-31-64-073-53-57 nömrəsi aktivdir. Digər sponsorumuz Digital Home-dur ki, Digital Home-un bölgələrdə açılış, mağazanın açılışları var ki, mağazaların açılışları birinci Ağdaş, daha sonra Şəki, sonra Uzarda açılış oldu. İrəliyən günlərdə Sabirabad, Şirvan, eləcə də Zaqatalada da görüşəcək. Ulduz 33-11-055-252-33-11 nömrəsi aktivdir. Digər sponsorumuz canımızın tam mərkəzində yerləşən Yovşan Klinikasıdır ki, Yovşan Klinikası Biləsuvar şəhəri İdarə Prospekti 333 ünvanında yerləşir və Yovşan Klinikasında müasir tibbi avadanlıqlar var. Eyni zamanda həmin tibbi avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlərlə Yovşan Klinikası sizin xidmətinizdədir. Başda terapevt Xoşbəxt xanım Ağayeva olmaqla bütün personala buradan salamlar. 055-558-08-09 nömrəsi aktivdir. Yovşan sağlam yaşam. Reklamlar, reklamlardan sonra Pünhanın ifası ilə qayıdış edəcəyik. Reklam.
Təşəkkürlər Pürhan Biriyevdən canlı ifa və verişimizin sonu da yoxsa bəli, təşəkkürlərimi bildirirəm Əsən müəllim sizə, eləcə də Nişan Əsənə, Fərad Əzim, mən dəyərli qardaşım var ol və Günel xanım Eydarova təşəkkürlər gəlişiniz üçün, o geniş məlumat üçün, eyni zamanda Pünhan Piriyev var ol söyləyirik, sağollaşırıq. Sabahda Respublikamızın əməkdar artisti İlkin Əhmədov və Şəbnəm Tovuzlu qonağımız olacaq. Hələlik. 5 gün Mikayılla verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.